Naxçıvan şəhərində Sovet hakimiyyətinin möhkəmləndirilməsi uğrunda həlak olmuş 17 kommunist və qızıl sərhədçinin xatirəsi üçün inşa edilən abidə tam olaraq sökülüb. Böyük bağ ərazisində olan bu abidənin yerinə artıq kilid daşları vurulub. Naxçıvan Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin Naxçıvan Şəhər İdarəsindən verilən məlumata görə sökülən abidənin yerində başqa bir abidənin tikintisi gözlənilmir. Qurum bu barədə hər hansı bir tapşırıq almayıb. Boş ərazi tam olaraq təmizlənib deyə məlumatda bildirilib.